Şuşa ətrafında gedən döyüşlərdə Ermənistanın sabiq müdafiə naziri general polkovnik Seyran Ohanyan ağır yaralanıb. Bu barədə report xarici mətbuata istinadən xəbər verir. Qeyd edək ki, daha əvvəl onun Şuşanın hərbi komendantı təyin olunması barədə məlumat yayılıb. Azərbaycan mənbələri Seyran Ohanyanın yaralanması xəbərini təsdiqləyiblər. Xatırladaq ki, Ohanyan Ermənistan rəhbərliyində təmsil olunmuş və hazırda da təmsil olunan bəzi şəxslər kimi Xocalı faciəsinin təşkilatçılarından qətliyəm qatillərindən biridir. Məğrur Salmanov, Musavat TV.